13. Azərbaycan Beynəlxalq Təhsil Sərgisini Aşıq elan edirik. İtibarən 13-cü Azərbaycan Beynəlxalq Təhsil Sərgisi öz işinə başlayıb. Sərgi Bakı Expo mərkəzində təşkil olunub. Edu Expo 2019 adlanan sərgidə dünyanın 22 ölkəsindən 150-dən çox təhsil strukturu iştirak edir. Qeyd edelim ki, sərginin açılış mərasimində bir çox dövlət rəsmiləri ilə yanaşı təhsil naziri Cənab Ceyhun Bayramov və Türkiyənin milli təhsil naziri Ziya Səlçuk da iştirak edirdi. Sərginin gündəliyində müxtəlif təqdimatların həyata keçirilməsi, müzakirələrin aparılması, təqdimatların edilməsi, intellektual oyunların keçirilməsi, startapçıların çıxışları və təqdimatları maraqlı mühazirələrin keçirilməsi nəzərdə tutulmuşdur. Azərbaycanın da 44 təhsil müəssisəsinin təmsil olunduğu sərgidə təhsil müəssisələrinin, universitetlərin müxtəlif stendləri qurulub. Məhz elə bu stenddə də tələbə yataqxanası, iş masası əks olunub. 3 gün davam edəcək sərgiyə bütün abituriyentlər, 9-cu, 10-cu, 11-ci sinif şagirdləri, eyni zamanda təhsil işçiləri gəlib, izləyib, tanış ola bilərlər. Bilurə Mikayılı, Vasif Miradəmoğlu, Baku TV.